44 günlük vətən müharibəsində iştirak edən veteranlara dövlətin qayğısı var. Lakin bu təkcə mövcud olan müxtəlif dəstəklərlə məhdud olmamalıdır. Azərbaycan Respublikasının prezidenti çox gözəl bir sərəncam imzaladı ki, bütün icra orqanlarında veteranlarla iş üzrə şöbələr yaratdı. Orada 4-5 elə müharibədə iştirak etmiş, veteranların problemləri ilə tanış olmuş, bu problemlərə yaxın olmuş insanları həmin işə cəlb edirlər, işə götürürlər. Və yaxud da ki, bunların cəmiyyətdə bugünləri rolunu da biz qiymətləndirməliyik. Bunlar çox vətənpərvərlik işləri görə bilərlər, gənclərimizlə işlər görə bilərlər və yaxud da hərbi sahədə, hərbi dərslərin orta məktəblərdə dərs deyə bilərlər, keçə bilərlər. Yəni Təhsil Nazirliyi, ondan sonra müxtəlif dövlət strukturları bunların imkanlarından maksimum dəyərlənməlidir. İş adamları bunların dəyərlənməlidir. Biz bunların əməyinə, zəhmətinə də yüksək qiymət verməyi bacarmalıyıq. Doğrudan da bunlar canlarından keçiblər, rəşadət, qəhrəmanlıq göstəriblər. Ona görə da həmin keçmiş dövrdə də, Sovetlərin dövründə də 41-45 müharibəsindən gələn insanlar da, orada döyüşən insanlar da həmişə bunları işlə təmin olunma məsələsini həm dövlət tərəfindən, həm cəmiyyət tərəfindən, həm iş adamları tərəfindən, xeyirxah insanlar bunlara çoxlu diqqət qayğı göstərməlidirlər. Bunların bəzilərini elə biz görürük. Məsələn, elə iş adamları var, bunların bir neçəsini işlə təmin olunmasına köməklilər göstərilir, müalicələrinə köməklilər göstərilir. Müharibə iştirakçılarına əlavə güzəştlərin verilməsi ilə bağlı parlamentdə təkliflər ediləcək. Veteranlar haqqında qanunda güzəştlər biraz gücləndirilməlidir. Məsələn, biz istərdik ki, bu günləri veteranlarının təminat xərclərinə xüsusi diqqət yetirilsin. Onların metroda, ondan sonra nəqliyyat vasitələrinin istifadəsi pulsuz olsun və yaxud da müəyyən güzəştlər olsun. Var bu güzəştlər, bəziləri. Amma daha da bunları gücləndirmək olar. Məsələn, 50 dərəcəli olanları evlə təminat məsələləridir, maşınla təminat məsələləridir. Dövlət bu sahədə çox böyük addımlar atır. Hər il görürsünüz ki, nə qədər bizim veteranımız, bütün kateqoriyadan olan veteranlarımız, o cümlədən Qarabağ veteranları, 50 dərəcəsi olanlar, bunlar məişət şəraitinin yaxşılaşdırılması üçün xüsusi dövlət tərəfindən addımlar atır. Və yaxud da iş adamları var ki, bunları öhdəliklər götürür. Və yaxud da indi bizdə fondlar yaradılıb, yaşat fondu, çoxlu bizim veteranlarımız həm Azərbaycanda, həm Azərbaycandan kənarda müalicələr alırlar. Bu da xeyirxah işlər çoxdur, amma daha bunu genişləndirmək olar. Müharibə veteranlarının sosial həyatında qayğı ilə hər tərəfli həyat olunması ilə onlar əlavə qayğılardan uzaq olur. Bununla da yeni nəslin vətənpərvərlik ruhunda tərbiyə edilməsi işinə təkan vermiş oluruq.